Rafiq səninlə yaşadığı müddətcə o qədər böyük səhvlər edib ki, öz ailəsindən tamamilə uzaq qalıb, səninlə tanış olduqdan sonra bütün əlaqələri kəsib. Ondan sonra məlumatların var mıydı ki, sizin bu haqda məlumatınız var mıydı ki, Rafiq bu işləri görüb, yəni sizinlə tanış olduqdan sonra ailədən tamamilə əlaqəni kəsib? Я очень плохо вас слышу. Мені чух писешідір. Светлана, Рафігін анасы өлене, өлім аяғында оланда, хаят yoldaşı sizin yanınıza gelir. А, после знакомства со мной Рафик отказался от... Bizim vaxtımız gedir, Səbinə. Mənim ya suallarımı siz orada sürətlə verin. Нет, не знала. А, bilməyib. Bilməyibdi. Мы очень хорошо общались с родственниками. А, qohumlarla yaxşı-yaxşı əlaqələr qurmuşlar. Очень часто общался с внуками. Мы очень часто передавали нәвелерлə də danışırmış. Деньги, помню, телефон мы покупали. Ну, что-то такое по мелочам. Onun həyat Svetlana, onun həyat yoldaşından boşanmadığını bilirdinizmi? Нет, он был разведен. Yo, Svetlana, boşanmış olmuyor. O burada bunları qoyub gəlib yanına. Olubdu sizi. Siz olmuşsunuz onun potası. Вы знаете, я была очень молода, я этого не знала. То есть Рафика супруга приезжала. Мне çok balaca olmuşam, az, yani yeni yetme olmuşam, yaşım az. Мы жили вместе, и мне об этом никто не говорил. Рафик был абсолютно свободный человек. Он мне сказал, что у него есть дочка Ульчар. Он мне сказал, что у него есть два очень сильных внука. Свет öz nəvəsini çox sevdiyin. Svetlana, mən sizə pota desəm xoşunuza gələr, yoxsa Svetlana deyim? Мне это очень нравится, у меня как ностальгия, понимаете, об этом человеке, глубоко уважаемый мной и всей моей семьи. Настасья, мен eşitmirəm, Səbinə. Все передают привет Рафику, всей его семье. Ностальгия, и если так сложится, все хорошо. Все ждем в России, у нас в Егорьевске. Demeli, Rafiqi ve qohumların dəvət edir. Gözləyir hamısını. Mənim üçün çox maraqlıdır ki, Svetlana üçün Rafiq kimdir? Hal-hazırda. Ой, очень хороший вопрос. Спасибо вам за него. Для меня это человек с большой буквы, который сделал меня, научил меня многому. Всему меня научил. Жить, общаться. Mənim üçün çox gözəl bir sualdır və mənə görə o bir insandır. Mənə çox şeyləri öyrətdi. Həyatla bağlı. Nə bilim, yaşamağı, bir çox şeyləri və Svetlana'ya görə adı böyük hərflərlə yazılacaq bir insandır. Svetlana. Onun sənə ehtiyacı olsa bu dəqiqə, ki sənə ehtiyacı var, ona kömək edərdin? 100% и я, и вся моя семья. 100% мен ve benim ailem. Три брата, моя сестра одна и моя мама. Всем, чем смогли бы, морально, физически, материально. Это даже не обсуждать. Hem maddi, manevi, fiziki bütün manelarda ailemle birlikte yardım ederdim. Eğer yatak hastası olsa ve ona kulluk lazım olsa, Rafiq'in potası onun yanında olar mı? 100% да. 100%.